Aziz İsrail-Azərbaycan Beynəlxalq Assosiasiyasının təşkilatçılığı ilə Hayfa şəhərində UNESCO meydanında aksiya keçirilib. Əldə etdiyimiz məlumatla xəbər veririk ki, aksiyanın məqsədi Kəlbəcər rayonunda xidməti vəzifələrini yerinə yetirən Azərbaycanlı jurnalistlər Məhərrəm İbrahimovun və Siraj Abuşovun mina partlayışı nəticəsində həlak olmasına diqqət çəkmək, Ermənistanın müharibə cinayətlərini hələ də davam etdirməsinə etiraz bildirmək olub. Azərbaycan və İsrail bayraqları ilə aksiyaya qatılan təşkilat üzvləri Ermənistanın mina cinayətləri eləcə də həlak olan media təmsilçilərinin fotoları əks olunan plakatlar nümayiş etdirilib. Ermənistanın müharibə cinayətlərinə son qoyması üçün çağırışlar ediblər. Plakatlarda azərbaycanlı jurnalistlərə qarşı Ermənistanın müharibə cinayətləri, erməni terroruna son, Ermənistan azərbaycanlı jurnalistlərin qatilidir şüarı əks olunub. Aksiyada yerli sakinlərə Ermənistanın xalqımıza qarşı törətdiyi hərbi cinayətlər və təxribatlar barədə geniş məlumat verilib. İşğalçı dövlətin cinayətkar əməllərinə göz yummamaları üçün beynəlxalq təşkilatlara müraciət ünvanlanıb.